İslam Azəri xəbər portalının Kim Kimdir rubrikasının növbəti personajı Ayətullah Sistanidir. Ayətullah Əl-Uzma Seyid Əli Hüseyni Sistani 1930-cu ildə Məşhəd şəhərində doğulub. İlkin təhsilini burada aldıqdan sonra daha da təkmilləşmək məqsədi ilə Quma, bir müddət sonra isə Nəcəf Əl-Əşrəf şəhərinə köçmüşdür. Dövrünün böyük üstadlarından bəhrələnmiş Ayətullah Sistani elmi iradəsi, yüksək savadı və müvəffəqiyyətinə görə digərlərindən seçilməyə başladı. Gənc yaşlarındaca içtihad dərəcəsinə çatan bu dəyərli şəxsiyyət fiqh, üsul və rical sahələrində yüksək səviyyədə dərslər keçməklə yanaşı, həm də çox sayda əsərlərin müəllifidir. Mərci təqlid və hazırda bir neçə ələn fəqihdən biri olan Ayətullah Sistanini tanıyanlar və onunla ünsiyyətdə olanlar, onun Əhl-i Beytin buyurduğu kimi mənəviyyat və əxlaq sahibi olduğunu bilirlər. Ayətullah Sistaninin İraqın IŞİD terror təşkilatının işğalından azad edilməsində də müstəsna rolu olmuşdur.